Müdafiə Nazirliyinin yaydığı növbəti məlumata görə Ermənistanın təxribatı davam edir. Bugün səhər saatlarından Ermənistan silahlı qüvvələri vəziyyəti daha da gərginləşdirərək Basarkeçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəyüz mövqelərini minatanlardan atəşə tutur. Nazirliyin məlumatına görə Azərbaycan ordusunun bölmələri tərəfindən zəruri cavab tədbirləri görülür. Toqquşmalar davam edir. Ermənistan tərəfi kamikadze dronlardan istifadə edir. Bu dəqiqəyə olan məlumata görə 5 güclü partlayış qeyd alınıb. Dronların daha geniş miqyaslı istifadəsi gözlənilir. İlkin ehtimallara görə dronlar İran istehsalıdır. Bu barədə Kalibr AS saytı məlumat yayıb. Ermənistan Müdafiə Nazirliyi isə 3 hərbi qulluqçusunun yaralanması barədə məlumat verib.